Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloqçu Orxan Ağayevəm. Bilirsiniz ki, ATV kanalı 31 dekabr 2020-ci ildə şad yanalığı elədi və bunu efirə verdi. Bügünləri çox sayda mesajlar almışam. Hamısı Hüsnü TV-nin WhatsApp-ında var. Deməli, şəhid ailələri, qazilərimiz, əskərlər, belə dinc insanlar hamısı Deməli bundan çox narahat oldum. Və mən də özümə borc bilib bu videonu çəkirəm. Siz də özünüzə borc bilin, bu videonu bəyənin və paylaşın. Azər Xəlilov ATV kanalının rəhbəri. Nənəsi Erməni. Sənin nə nöşün? Deməli b nənəsi Erməni bu qədər şahid vermişik. Gəlib ATV-də Yeni il şənliyi qurur və şəhid analarına, şəhid ailələrinə, şəhid evladlarına gözdağ verir. Əziz Azərbaycanlılar, təbii ki, təmiz Azərbaycanlı, damarında axan qan azərbaycanlıdsa, türkdüsə bunu heç vaxt eləməz. Amma bu əsli erməni köpəyollu bunu elədi. Bu da hardan qaynağlanmır. İndi mən sizə faktla, sübutla deyəcəm. Gedib araşdıra da bilərsiz ki, bunu kim təyin edib bura? Və bu necə jurnalist olub? Qırnaq arası oxuyuram. Azər Xəlilov, prezident İlham Əliyevin 20 iyul 2015-ci ildə imzaladığı Azərbaycan Respublikasının kütləvi İnformasiya vasitələrinin əməkdaşlarına fəxri adların verilməsi haqqında sərəncamı ilə əməkdar jurnalist fəxri adına layiq görülüb. Tanınmış jurnalist bu gün də etibarən Azad Azərbaycan televiziyasına rəhbərlik edir. Sual edirəm Dilham Əliyev Bu qanı erməni qanından olanları niyə də sifərləyə gətirirsən? Niyə də sifət verirsən bulara? Bunun ki nənəsi ermənidir. Niyə vəsfə vermisən buna? Və nəyə görə bu günləri həmen bu Azər Xəlilov öz işinin başındadır? Niyə görə DTX gəlib bu köpək oğlunun qulağını vurmur ki? Bura gə Azərbaycan xalqı kimi 783 şəhid verir. Bu nə sayğısızlıqdır xalqı göstərirsən? Bilirsən niyə? Çünki bunu sən təyin eləmisən. Buna sən fəxr adı vermisən. Özdə fəxrli jurnalist. Bilirdiniz də 2015-ci ildə Əli Həsənovun tulalarındandır bu. Da jurnalistlərə ev bağışlayırdılar. Onlar da ağızlarına qıfıl salırdılar. Hər şey belə də gözüm yumduya heçsə danışmırdılar. Bax beləncə nənəsi ermənilər gəlib bu günləri bizim kanallarda xalqın beynini pozurlar. Və o yolka evində quran Nə bilm, əl açıb oynuya. Nə bilm, rum karumkıya vura. O insanlara səslənirəm. O şəhidlərin haqqı bir gün süz tutacaq. O şəhid anasının, şəhidin həyat yoldaşının, uşağının göz yaşı sizi tutacaq. O qədər çarplacaqsınız ki, deyəcəksiniz ayalla. Bu nə bəla idi, mən düşdüm. Bax yadınıza Həm o gün gələcəyi ki, Azərbaycan şəhid verən zaman siz yenilə kəsirdirdiniz. Siz yolqa qurup əl açıb oynayırdınız. Bax, Allah sizin bəlağınızı verəcək. İnşallah da onu bütün Azərbaycan xalqı görəcək. Başda İlham Əliyev olmaqla bu satqınlardan canımızı qurtarmaq lazımdır. Çünki İlham Əliyev təyin eləyib bu şərəfsizi və İlham Əliyev də məsuliyyət daşıyır buna görə. Bəyənin və paylaşın. Susen TV kanalına abunə olun ki, bütün həqiqətlərdən anında xəbər tutasınız. Sağ ol.